necəsən? Mən canım, sağ ol, məhsən. Yaxcıyam da, elə gəldiq ha, burada film gözcək dedim, daha zəhv vurum bilə və. Sənə dünyam qurban. Allah eləməsin, baba. Üşümsən canım, hava soyuq dəyir? Yo, çox soyuq dəyir. Baba. Canım. Bir söz deyim bilə və. Canım. Canım sənə qurban olsun. Allah eləməsin, öcür demə canım. Dünyamsan sən mənim. Qurbanam bilə və. Dağlardan ucadı uca varlığın, dünyadan qocadı qoca varlığın. Dönüb başımızda taca varlığın, bənzərsən ulduzlu bir kainata. Sən mənim şöhrətim, şanım sanata. Öyrəndim mətlığı, dözümü səndən. Aldım alıvımı, közümü səndən. Ayıra bilmirəm özümü səndən, qəlbimdə döyünən canımsan ata, sən mənim şöhrətim, şanımsan ata. Sən mənim nəfəsim, suyum, çörəyim, qüvvətim, qüdrətim, eşqim, ürəyim. Bir dağsan, sülkənib sənə kürəyim, sənin də ucalır adım dünyada. Sən mənim şöhrətim, şanımsan ata, qurban olum bilə və mən. Canımsan, canımsan, Allah edəməsin, dünyam sənə qurban canım. Günün mübarək olsun, eşqim. Sağ ol, sağ ol, canım, sağ ol. İnşallah 120 il mənim yanımda olasın. Canım, sağ ol, dünyam, sağ ol, yaşlı, sağ ol. Ağlam, sağ ol, canım.